Sözlesen, mercan dudağı büzüler.
hoş gördük hər birinizi, dəyərli seyircilərim, dəyərli tamaşaçılarım. Hər kəsin sabahı xeyrə uğuru açılsın, sabahlarımız gözəl açılsın inşallah. İş gününüz uğurlu olsun, bütün Dünya TV komandasını salamlayıram, sabahlarınız xeyrə uğuru açılsın uşaqlar, söylürəm, hər kəsi salamlayıram. Və təbii ki, özəl buraxılışımızda yenidən mən Əminə Xatun Tərlan qızı hər birinizin qarşısındayam, evlərinizin qonağıyam və gəldim ki, sizlərə sabahınız xeyir olsun söyləyim. Bizim daimi seyircilərimiz ki var, bizi səbirsizliklə gözləyən tamaşaçılarımız, hansı ki bir gün belə onlar üçün çoxdur, bir əsrə bərabərdir həqiqətən. Çünki SMS yazırsınız, zənglər vurursunuz, çalışırıq ki, mütəmadə olaraq sizlərin qarşısında olaq, sizlərlə təmasda olaq və bütün arzu istəklərinizi həyata keçirək. Təbii ki, dünənlərdə efirimizə baxdınız, izlədiniz, çox möhtəşəm bir proqramımız efirə getdi. Gözəl təbii ki, bütün, düşünürəm ki, bütün saytlarımız, bütün dövrün mətbuatı işıqlandırdı, yazdılar bizdən, hər halda yaxşılarımızı yazdılar. Çünki pisimiz yoxdur ki, pisimizdən danırsınlar, yazsınlar. Buna görə də bütün mətbuat işçilərinə təşəkkürlərimi bildirirəm, doğrunu yazan, düzgünü yazan və reallığı yazan bütün jurnalistlərə təşəkkürlərimi bildirirəm təbii ki, hər kəsə çox sağ olun ki, o gözəl işləri, yaxşı işləri görüb qələmə almağı bacarırsınız. Təşəkkürlərimi bildirirəm sizə. Bugünlərdə möhtəşəm bir proqramımız olacaq əziz tamaşaçılarımız. Amma mən əlaqə telefonlarımızı xatırladım, SMS kodumuzu xatırladım sizlər üçün. 648-0847 nömrələri hər zamanki kimi aktivdir və sizlərin ixtiyarındadır. Ziyan vura bilərsiniz, fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Və 8872 hər zamanki kimi aktivdir. Yalnız və yalnız Azərsel abunəçiləri 050 və 051 mobil operatorlarından yazıb göndərəcəksiniz və mən də nə yazacaqsınızsa səsləndirəcəm. Facebook, Instagram dostlarımız Əminə Xatun, Tərlan, Sabah yazın, göndərin. Mən təbii ki, orada yazdığınız bütün SMS-ləri çalışıram ki, ümumiyyətlə, tamaşaçılarımızın arzularını, istəklərini, ürəklərində qoymayayım. Kim nə yazırsa səhər-səhər, bax elə canlı efirdə səsləndirim. Təbrikləriniz olur, arzularınız olur, istəkləriniz olur bizdən. Hansısa mövzunu işıqlandırmağımızı istəyirsiniz, hansısa qonaqlarımızı dəvət etməyimizi istəyirsiniz. Biz də bir televiziya olaraq, bir bu sabah komandası olaraq çalışırıq ki, arzu və istəklərinizi reallaşdıraq. Təşəkkürlərim var sponsorlarıma. Belişimin baş sponsoru olan Savalan Mebel Evinə dərin təşəkkürlərimi bildirirəm. Sumqayıt şəhəri 17-ci mikrorayon Məhəmməd Əsədov küçəsində fəaliyyət göstərirlər. Çox gözəl bir mebel məkanıdır əziz xanımlarımız və bəylərimiz. Yenicə ailə qurmağa hazırlaşan xanımlarımız. Yenicə dünyaya evladınız gəlibsə, çox gözəl uşaq mebellər də var. Gedə bilərsiniz, elə mən yaxın günlərdə getdim özüm canlı-canlı. Şahid oldum o gözəl dəstlərim. Növbə-növ çeşiddə, müxtəlif dizaynda, müxtəlif ölçüdə olan mebellər bax orada var. Gedin, ürəyinizdən keçən bütün mebellərim yalnız və yalnız şəxsiyyət vəsiqəsi ilə, heç bir zaminsiz, arayışsız yerindəcə sənədləşdirməklə sizlərə təqdim edirlər. Bu da təbii ki, Savalan ailəsinin sizlərə olan, şəhər sakinlərinə və eləcə də bütün Azərbaycan xalqına olan o güvənindən, etibarından irəli gəlir ki, sadəcə şəxsiyyət vəsiqəsini sizlərə, bax, gözəl mebel dəstlərini təqdim edirlər. Bax, elə mənim gördüyüm bu gözəl mebel dəsti də Savalan Mebel Evindən deyilə, özüm getdim 25 martda, bunu bəyəndim, söylədər ki, bu həftə, yeni həftədə hansı mebel dəstinin studiyanda olmasını istəyirsən Əminə Xatun, mən də bunu seçdim, ümid edirəm ki, tamaşaçılarımız da bəyəndilər. Dünənləri Roza xanım gilə əyləşdilər, çox rahat olduğunu söylədilər. Hər halda bugün də qonaqlarımız əyləşdikdən sonra fikirlərini, istəklərini eşidəcəm. Daha bir sponsorumuza təşəkkürlərimi bildirirəm. Bakı Sumqayıt prosesinin 7-ci kilometrində yerləşən bizim ev Mebel şəhərinə dərin təşəkkürlərimi bildirirəm. 70-dən çox brend mağazanı özündə birləşdirən, geniş avto dayanacaq sahəsinə malik və fərqli qiymət strategiyasına görə bənzərsiz ticarət məkanıdır. Nəinki Azərbaycanda, hətta Qafqazın da ən böyük mebel kompleksidir, mən deyərdim. Doğrudan da ürəyiniz istəyən 70-dən çox brend mağazanı, brend malları sevənlər, gedirsiniz Bakı Sumqayıt prosesinin 7-ci kilometrində yerləşən bizim ev Mebel şəhərinə. Ürəyinizdən hansı mebellər keçirsə, təbii ki, hər zaman orada indirimlər var, uyğun qiymətlər var, büdcəmiz uyğundur, cibimiz uyğundur əsası. Ona görə də gedirsiniz, heç bir tərəddüd etmədən çeşidlər çoxdur, rənglər çoxdur orada, çünki insanlar müxtəlif olduğu kimi onların zövqləri də müxtəlifdir. O səbəbdən gedin, ürəyinizdən keçən bütün ürəyiniz istəyən mebel dəstlərini uyğun qiymətə, münasib qiymətə, gözəl, təbii ki, müxtəlif dizayn mütəxəssisləri orada fəaliyyət göstərilir. Ona görə də ürəyinizdən keçən hər bir şey məhz orada var. Təşəkkürlərimi bildirirəm bizim evə. Bizim ev həyatı sevir. Sizi də sevirik, tamaşaçılarımızı da sevirik və bizim evi də sevirik. Bir daha təşəkkürlərimi bildirirəm bizim ev əziz tamaşaçılarımız. Bugünləri də danışacağıq. Təbii ki, biraz da mövzumuzu da açıqlayacağım sizin üçün.
Gəlin elə indi açıqlayım. Sənət və sənətkarlardan danışacaq bu günləri qonaqlarımla bərabər. Kimlərə sənətkar demək olar? Bu günləri təbii ki, müxtəlif aparıcılarımız olur. Bəzən bilmədən, bəzən bilərəkdən, bəzən müəyyən səbəblərdən dünən sənətə gələn insanları sənətkar adlandırırlar. Nə dərəcədə doğrudur bu? Nə dərəcədə təbii ki, illərdir sənətdə çalışan, fəaliyyət göstərən, əziyyətlə, zəhmətlə, o belə deyim də hörməti, izzəti çox əziyyətlə qazanan insanlara qarşı bu hörmətsizlik deyilmi? Əziz aparıcılarımız, xahiş edirəm, biraz diqqətli olaq. İnsanları dəvət eləməmişdən qabaq, bir araşdıraq, görək o doğrudan sənətkar adına layiqdir. Onun səs imkanları, onun yaş təcrübəsi, onun fəaliyyəti buna imkan verirmi ki, dövlətimizə və ən əsası xidməti, mədəniyyətimizin təbliği Azərbaycana harada tanıtdırıb bu insan? Ümumiyyətlə, özü tanınırmı ki, biz bunu efirdə sənətkar adlandıraq? Ümumiyyətlə, hansı ifaları səsləndirir bu? Dünən yuxuda nə görsə səhər durub onu mu səsləndirir? Yoxsa xalq mahnıları var, bəstəkar mahnıları var, gözəl ifalarımız var, onları səsləndirir. Bəli, əziz tamaşaçılarımız, bax, onlardan danışacaq. Birazdan qonaqlarımız da studiyamızda olacaqlar artıq. Və təbii ki, hal-hazırda istəyirəm səhər-səhər rejissorlarımızdan bir gözəl klip gəlsin. Klipin ardıncası artıq qonağım studiyada olacaq. Əməkdar artist Röya Ayxandan gələcək klip. Gecələr keşik çəksə də
Bəli, tamaşaçılarımız davam edirik. Bu sabaha baxırsınız, dəyərli tamaşaçılarımız, dəyərli seyircilərimiz. Təbii ki, Savalan Mebel evinin və bizim ev Mebel şəhərinin baş sponsorluğu ilə. Bugün nəri danışırıq? Sənət və sənətkarlardan. Əsl sənət nədir və əsl sənətkar kimlərə deyilməlidir? Bayaqları sizlər üçün sadaladım, dəyərli tamaşaçılarım. Yəni, aparıcılarımız da diqqətli olsunlar. Mütləq şəkildə seçimlərində kimləri efirə dəvət edirlər? Bax, onda mütləq şəkildə diqqətli olsunlar və efirə dəvət etməmişdən öncə çox xahiş edirəm ki, qonaqlar haqqında bir maraqlanaq, bilək, bilgimiz olsun, məlumatımız olsun ki, danışanda bilək ki, kimə həqiqətən də sənətkar demək olar. Və bəzən olur ki, elə gözəl, elə dəyərli insanlar gəlirlər efirə, qalır kənarda, onları diqqətdən kənar buraxırıq. Amma baxırıq ki, gəncdir, sənətdə heç bir iş görməyib. Sadəcə olaraq bir mahnı yazdırıb, indi hansısa ola bilər ki, biraz belə deyim də zövqdən kənar insanların zövqüncə olub o mahnı. Həmin insanları gətirib tamaşaçıya, xalqa onu geniş şəkildə təqdim eləmək nə dərəcədə doğrudur? Bu hansı savaddan, hansı bilikdən, hansı peşəkarlıqdan irəli gəlir? Bax, onlara diqqət eləyib mütləq şəkildə və bu günləri də gözəl qonaqlarım gələcək. Təbii ki, qonaqlarımın fikirlərini biləcəksiniz, eşidəcəksiniz. SMS kodumuzu mən bir daha xatırladım sizlər üçün, əziz tamaşaçılarımız. 8872 bizim SMS kodumuzdur. Yalnız və yalnız Azercell abunəçiləri yaza bilərlər. Yəni 050 və 051 mobil operatorlarından gözləyirəm SMS-lərinizi. Və təbii ki, daha sonra 648-08-47 nömrələri aktivdir. SMS-lərinizi gözləyirik. Səhər-səhər gözəl bir SMS-lər gəldi artıq bizə. Salam, sabahınız xeyir olsun. Belə qanından sizə ateşli salamlar var. Deməli, gözəl istedadlı aparıcı Əmrə Xatun xanım, deməli, salamlayıram sizləri və bugünləri qonaqlarınız kimlər olacaq? Qonaqlarımızın kim olduğunu təbii ki, birazdan biləcəksiniz. Gözəl insanlar qonağım olacaq. Bugünləri heç sıxılmayacaqsınız, heç belə deyilə, tam olaraq ürəyinizdən keçən bir insanlar olacaq. Çünki bir halda ki, hər gün söylürəm ki, məhz sizin istədiyiniz, sizin sevdiyiniz, seçdiyiniz qonaqları dəvət edirəm. Qonaqlarımızın təqdimatını artıq keçid alım. Və təbii ki, gəlsinlər. Space televiziyasının aparıcısı, əziz dostumuz Emin, gəlsin zəhmət olmasa yanımıza, Ağa Bağırov. Xoş gəlmişsiniz Emin. Salam, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Necəsiz? Şükürsünüz, necəsiz? Bilirsiniz ki, biz mütəmadi olaraq dəvət edirik. Digər təbii ki, dostluq etdiyimiz, sevdiyimiz insanları, aparıcıları gəlir efirimizdə qonaq olar və bir daha da həmrəyliyimizi göstərir, deyəmin düşünürəm ki. Bir həmkar kimi yox, bugün həmişə tamaşaçı kimi baxırıq. Bugün artıq qonaq kimi gəlmişik. Təşəkkür edirəm, çox sağ ol. Hər bir halda. İlk olaraq icazənizlə tamaşaçıları və sizin kollektivinizi, rəhbərliyinizi təbii ki, salamlayıram. Sizə təşəkkürümü ilk olaraq bildirirəm ki, dəvət etdiyiniz üçün və çox baxırıq, bəyənirik verilişinizi. Xoşdur ki, bugün sizin artıq qonağımızıq. Təşəkkür edirəm, Emin, çox sağ olun, minnətdarım. Çox istedadlı bir aktoru dəvət eləyəcəm. Dövlət Gənc Tamaşaçılar Teatrında çalışır və həqiqətən də sənəti böyükdür, ürəyi böyükdür, genişdir. Gəlsin, gözəl insan, hamımızın sevimlisi Natiq Fərzəliyev. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Hər vaxtınız xeyir olsun. Buyurun, əyləşim. Buyurun. Bəli, bəli, bəli. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Necəsiz? Dəfələrlə olmuşam sizin bu kanalda. Yəqin ki, bugün də yaxşı olar. İnşallah, inşallah ki, bugünləri möhtəşəm bir verilişimiz olacaq. Zəhmət olmasa mikrofonları mənə verin, mən növbəti qonaqlarımızı dəvət eləyəcəm. Növbəti qonaqlarımızı dəvət eləyəcəm. Gələcəklər və qonaq olacaqlar. Tamaşaçılar istəmişdi. Tamaşaçıların arzusunu, istəyini həyata keçirərək, reallaşdıraraq mən həmin insanları dəvət elədim. Daşlar dilə gəlir, sükut pozulur. Bulaqlar çağlayır, sevən ürək tək. Həyat şirin olur, dərd ovudulur. O günki səslənir, şirin nəğmələr. O günki səs salır elə nəğmələr. Sevən ürəklərin sevgi nəğməsi. Dil açır, səs salır Azərbaycana. Təranə oxuyur, Musa oxuyur. Mirvari dalğalar bir-birinə sarılır, ləpələr pıçıldaşır. Qağaylar sahilə yan alır, gəmilər qayıdır. Limanda nişanlı qız gəmi ilə geri dönəcək sevgilisinin yolunu gözləyir. Qəlbə təsəlli olan xatirələrini gözləyir. Əl çatmaz, ün yetməz, unudulmaz ülvi xatirələr dil açır. Təranə Qumral oxuyur, Musa Musayev oxuyur. Şiirlər vərəqlənir tarix kimi, ötən günlər kimi.
Şiirlər nəğmələrə, mahnılara köçür. Gah həzin, gah lirik, gah da ritmik mahnılar yaranır. Hicran bitir. Vüsal hicrana qalib gəlir. Təranə qumral oxuyur. Musa Musayev oxuyur. Və əziz tamaşaçılarımız, beləliklə bəstəkar müğənni, gözəl insanlar, Musa Musayev və Təranə Qumral gəlir. Füsunkar xanım, xoş gəlmişsiniz. Gözəl ifası ilə bərabər gəlsinlər. Donup kaldı önümde, gözyaşlarım buz bağladı gözümde. Söz vermişim ben kalmışım sözümde. Sense bana vefasızlık eyledin. Sense bana vefasızlık eyledin. Gülüşlerim donup kaldı yüzümde, gözyaşlarım buz bağladı gözümde. Söz vermişim ben kalmışam sözümde. Sense bana vefasızlık eyledin. Sense bana vefasızlık eyledin. Gözüm görmür asimanın neyler.
Teşekkür ederim, teşekkür ederim. Sabahınız xeyir olsun. Hələ əyləşməyin. Əyləşməyin hələ. Salamlaşın tamaşaçılarımızdan, çünki növbəti ifanı sizdən işləyəcək, daha sonra əyləşəcəksiniz. Tamaşaçılarınız baxdan zəmvurur çünki. Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Bizi seyr eləyən dinləyicilərimiz, tamaşaçılarımız, xalqımızın qadasıralım xalqımızı. Bir daha sabahları xeyir olsun, səhərləri, açılan səhərləri xeyirli olsun, uğurlu olsun. Və sizə təşəkkürümü bildirirəm. Bu gözəl Dünya TV-nin rəhbərliyinə, bütün kollektivinə təşəkkürümüzü, minnətdarlığımızı bildiririk ki, biz bizi siz onlarla, yəni ki, tamaşaçılarımızla, xalqımızla belə canlı yayımda üz-üzə gətirirsiniz, qovuşdurursunuz. İstəyirlər, valla tamaşaçılarımız sizi istəyirlər, həm səsiniz, həm sənətinizi. Mən bütün Azərbaycan xalqının buradan sabaha xeyir olsun deyirəm. Öpürəm onları buradan isti-isti. Sizə də təşəkkürümüzü bildiririk ki, Dünya televiziyası ilə bizi bütün dünyaya göstərirsiniz, bizi sevənlərimizlə qovuşdurursunuz. Ona görə sizə böyük təşəkkür borçluyuq. Bütün rəhbərlikdən arxada, pultda oturan insanlardan tutmuş, böyükdən kişiyə, hər birisinə təşəkkür edirik. Sabah xeyr olsun deyirik. Bütün Azərbaycan xalqına buradan Təranə Musa sevgisi ilə öpücüklər göndəririk. Məni prodüserim Alim Nəboğlunun ən sevdiyi cütlüyüsünüz siz. Yəni, biləsiz, həqiqətən çox sevir sizi və bu günləri də... Biz də ayrım qardaşımızı çox istəyirik, gözəl insandı, gözəl şəxsiyyətdi, gözəl jurnalistdi, gözəl ürəyə malik olan bir qardaşdı, dostdu, əzizimizdi. Biz də onu çox sevirik. Gözəl bir ifa gəlsin, sizdən daha sonra isə əyləşib söhbətlərimizi eləyərik, olarmı? Olar. Özümde donu bir yanak var, özümde gömke.
möhtəşəmsiniz. Təşəkkür edirəm. Buyurun, eləşin zəhmət olmasa. Həqiqətən də bir-biri üçün doğulmuş gözəl cütlük. Bir-birini tamamlayan hər sahədə, sənətdə də, həyatda da gözəl sənətkar cütlük. Və təbii ki, dəyərli ailə başçılarıdırlar həmin insanlar. Əziz tamaşaçılarımız, sponsorumuz haqqında sizlərə məlumat verim. Çarxı izləyək, ardınca isə təbii ki, gözəl ifalar eşidəcəksiniz bugünləri. Savalan Meblivindən danışmaq istəyirəm sizə. Sumqayıt şəhəri 17-ci mikrorayon Məhəmməd Əsədov küçəsində yerləşir və təbii ki, gözəl Savalan Meblivinə yalnız və yalnız şəxsiyyət vəsiqəsi ilə gedirsiniz. Heç bir zaminsiz, arayışsız, elə yerindəcə sənədləşdirməklə sizlərə gözəl mebel dəstlərini təqdim edirlər və hər ayın 25-i məxsus olaraq Savalan günü elan olunur ki, həmin gündə möhtəşəm kampaniyalarla sizlərin qarşısında olurlar. Mən istəyirəm çarxı izləyək, ardınca isə davam edək. Dəyərli tamaşaçılarımız, hər səhər sizə ağız dolusu danışdığım Savalan Mebel evindəyik. Bax, bu gözəl mərkəzdə özümüz gəldik ki, bir canlı olaraq yeni mebel dəstlərini də sizlərə təqdim eləyək, özünüz görəsiniz. İstəyirəm elə xanımla tanış olaq. Teybə xanım. Nə cəlb elədi Savalan Mebel evindəki, məhz Savalan Mebel evini seçdiniz? Savalan Mebel evindəki yüksək keyfiyyət, münasib qiymətlər və zövq. Savalan Mebel evinə biz ikinci dəfə müraciət edirik. Ona görə ki, buradakı keyfiyyətli mebel bizim çox xoşumuza gəldi və biz saray yataq dəstini, Versace qonaq dəstini və gördüyünüz bu yumşaq mebel dəstini biz almışıq. Hamınıza təşəkkür edirəm, başda mənim olmaqla və bütün Sumqayıt cəmaatını bura müraciət eləməyə çağırıram. İnanıram ki, siz də mənim kimi çox razı qalacaqsınız. Təşəkkür edirik Teyba xanım. Qızınızı da Allah xoşbəxt eləsin. Əziz xanımlarımız, siz də təbii ki, Teyba xanım kimi bax bu gözəl mebel dəstlərindən əldə eləmək istəyirsinizsə, Savalan Mebel evindən yolunuzu salın. Tamaşaçılarımız davam edirik. Mən istəyirəm növbəti ifanı eşidək sizdən. Daha sonra isə sənət və sənətkarlardan danışacaq ilhamlıqla bərabər. Toy toy, həmişə toy olsun. Toy toy, həmişə toy olsun. Toy toy, həmişə toy olsun. Həmişə yenimizdə toy olsun. Həmişə toy olsun, toy toy, həmişə toy olsun, toy toy, həmişə toy olsun, həmişə elimizdə toy olsun. Həmişə
həmişe toy olsun. Toy toy həmişe toy olsun. Toy toy həmişe toy olsun. Həmişe elimizdə durulsun. Yürekten deyem bu toy günümüz mübarek. İfa olur sen nermele, nerme değil hanım dene. Ama size yürekten deyem bu toy günümüz mübarek. Biriniz gül biriniz ay, fesillerde baharlayan. Bu toy günümüz mübarek. Biriniz gün biriniz ay, fesillerde bahar mayan. Çelkeydi şanlık saray. Bu toy günümüz mübarek. Bu toy günümüz mübarek. Toy toy hemişe toy olsun. Hemişe toy olsun, toy toy, hemişe toy olsun, hemişe elimizde toy olsun, toy toy, hemişe toy olsun, toy toy, hemişe toy olsun, toy toy, hemişe toy olsun, hemişe elimizde toy olsun, hemişe elimizde toy olsun, hemişe elimizde toy olsun. Çox sağ olun. Deməli biz anons eləmişdik ki, bu günlər gözəl cütlüyümüz qonaq olacaq. Səhər Sərmən Efrə daxil olmamışdan öncə tamaşaçılarıma zəng vurdular. Bir də Rusiyadan zəng vurdular ki, bu günləri mənim nənəmlə babamın, yəni toyların ildə ömrüdür. Çox xahiş edirəm ki, toy olsun ifa səslənsin. Birazdan tam olaraq adlarını söyləyəcəm, amma elə istəyiniz vaxt gerçəkləşdi. Əziz tamaşaçılarımız, bilirəm ki, izləyirsiniz. Həqiqətən budur xalqımızın, tamaşaçılarımızın istəyi. Bəli, təbrik edirəm. Bəli, doğrudan da, bax, sənətkar budur ki, sənətkarların bütün ifalarını əzbər bilir insanlarımız, tamaşaçılarımız, həqiqətən də. Ona görə də bugünləri düşündük ki, bax, bu gözəl cütlüyü dəvət eləyir və sizlərin də ürəyiniz olsun. Necəsiz? İlk olaraq bir danışaq eləyək, maşallah, ifaları eşitdik. Bir daha təşəkkür edirik. Çox sağ olun. Sizə, bizi dəvət edin. Biz də sənətkarlarımız da yanımızdadır, Natiq müəllim də, qardaşımız da buradadır. Öpürəm, necə olmalıyıq? Əziz qonaqlarım, bugünləri sənət və sənətkarlardan danışıq. Mən Efrimin öncəsində söylədim ki, bəzən bilərəkdən, bəzən bilməyərəkdən yenicə fəaliyyətə başlanmış, heç bir söz deməyən sənətdə, özü də bilmir ki, müəyyən hallarda heç hansı ifaları səsləndir, amma elə insanlara gəlib sənətkar deyirik. Amma siz illərdir sənətdəsiz. Mən gözümü açanda maşallah sizləri görürəm, həqiqətən də. Və bir cütlük olaraq. Düşünürəm ki, hələ, bax, Təranə xanım siz hələ ailə həyatı qurmamışdan öncədən də müğənni kimi fəaliyyət göstərirdi. Yox, Təranə xanım göstərmirdi. Fəaliyyət mən göstərirdim. Siz göstərirdiniz. Təranə xanımdan ailə qurandan sonra bir yerdə başlamışıq. Yəni, müğənni kimi fəaliyyət göstərməyə. Mən 78-79-cu ildən Röyə ansamblında, Niyamətli Musayevin ansamblında gitara ifaçısıydım. Həm də vokal səslə ikinci səs deyirlər belə, Rüçsən pakivat edirdim. Sonra mən 88-89-cu ildə, 87-ci ildən başladım özüm, yəni müğənni kimi fəaliyyət göstərməyə. 89-cu ildə artıq Təbriz mahnısını yazandan sonra, ondan sonra başladım özüm oxumağa. Yəni solist kimi. 90-cı ildə 20 yanvar hadisəsində, yəni Azərbaycanımızın, xalqımızın başına gələn o müsibətlərdə mən Bakıda yox idim, Azərbaycanda yox idim. Təbriz mahnısını, yəni Azərbaycanda siyasi klipi ilk mən oxumuşam. Yəni sərhədin açılmasına görə. O vaxtı mən KGB, deyək belə, o gəzirdi bizi. Yəni o
Sverdlovsk'da gizlenmiştim. Qadağan olunmuş mahnını bəli sağlayırdı. Yani Sovetler Birliği'nde. Yani onda Sovetler Birliği'ydi. Ona göre caza yok idi. Mən ancaq oxumuşdum ona bakmayarak. Sverdlovsk şəhərindeydim. Sverdlovsk'da Şəhidlər Musiqisinde orada bəstələdim mən yine. Çox mahnılarımızı mən hələ 85-ci ildə neyinim musiqisi, yəni ki bilirsiniz də oynaq mahnıdır. İlk mahnım olub hələ o Təbrizdən əvvəl yazdığım musiqi sözləri də mənə musiqisi də aiddir. Yəni hər ikisi. Mən bir gözəl söz deyim ki, buyurun, bizim dahi sənətkarımız, gözəl canlı karifeyimiz Zeynəb xanım Xanlarova Musanın iki mahnısını, bəstəsini ifa eləyib. Yalan Dünya, bir də Nazlım. İki dənə mahnısını ifa edib Zeynəb xanım da. Bir çox müğənnilər ifa edib, amma ki, mən əsas Zeynəb xanımı vurğulamaq istəyərdim buradan. Bəli, həqiqətən. Çox bəyənir Musanı. Tərən xan, bax, bilirik ki, böyük kollektivlərdə çalışmışsınız. Tamaşaçı rəğbəti qazanmışsınız. İllərdir sənətdəsiniz, fəaliyyət göstərirsiniz. Eyni zamanda, hər zaman, mən deyərdim ki, hərbi hissələrdə də. Konsertlərdə çıxış eləmişsiniz, doğrudan da Azərbaycan əsgərinin qarşısında elə gəlmişkən salamlayırıq. Bəs bu hörməti, bax, bir sənətkar olaraq necə qoruyub saxlanmışsınız? Çünki hər insana nəsib olmur. Yox, bilirsiniz necədir? Qoy Tərin xanım, mən suala cavab verim, olarmı? Buyurun. Həmişə mən demişəm ki, xalq rəğbətini qazanmaq, xalqın hörmətini qazanmaq və eyni zamanda biz, xalq olmasa biz kimik ki? Xalq bizə qiymət verirsə, deməli, xalqın rəğbətini qazanmışıq. Xalqın qadasını alım, millətimizin, Azərbaycanımızın, millətimizin qurban olum, yəni o millətimizə qurban olum. Əgər o bizə dəyər verirsə, biz də o xalqımıza dəyər veririk. Həmişə deymişəm, yenə deyirəm, yenə də deyəcəm. Xalqımız olmasa biz heç kimik. Ona görə xalqımıza borçluyuq. Xalqımızın, yenə deyirəm, dəyər verən o xalqımıza qurban olum. Biz həmişə bizə, yəni Musa təranə eləyən xalqımızdır, millətimizdir. Və eyni zamanda sizin kimi aparıcılarımızdır, televiziyalardır, kanallardır. Bax, burada bizi çəkib verilişi xalqımıza göstərən kameramanlarımızdır, rejissorlarımızdır. Bunlardır hamısı. Bax, yəni bu xalqdır. Ona görə xalqa borçluyuq biz. Natiq bəy, sizlə danışaq. Sənətkar-sənətkar mövzusunda, sənət və sənətkar mövzusunda. Digər mikrofonu zəhmət olmasa. Bugünlər ümumiyyətlə sənətkar olmaq çətindirmi, Natiq bəy? Bugün... Çox yaxşı mövzuya toxunmuşsunuz. Bugün ilə hamı özünə sənətkar deyir. Valla bir tərəfdən də sizə də aid ki, incimesin, aparıcılar. Bəli, bəli. O cür elan edir onları. Doğrudur. Amma əslində sənət tamam başqa bir şeydir. Sənətkar tamam başqa şeydir. Efirdə görünüb bir iki dənə nəsə oynamaq, o hələ sənət deyil, sənətkar deyil. Peşəkar sənət aktör başqa şeydir. Yəni, mən öz sahəmdən deyirəm. Yeri gəlmişkən, dünən elə bizim bayramımız idi. Dünən Beynəlxalq Teatr günü idi. Bu səbəbdən sizi bugün dəvət etdik. Və mən çox uzun illər bir yerdə işlədiyim, çalışdığım onun, yəni dahi bir sənətkarın, rejissorun dünən qəbrində ziyarət elədim. Hüseyin Atakişiyev. Hüseyin Atakişiyev Azərbaycan Teatr tarixində iz qoyub getmiş bir sənətkar idi. Və onun yaratdığı teatrda və onun tələbələri də hamısı bugün böyük səhnələrdədir. Mən həmişə onunla fəxr eləmişəm və bilirəm ki, o böyük sənətkarın heç olmasa mənə bir balaca nəsə veribsə, biz uşaqlıqdan mən səhnədə olmuşam, dərnəklərdə və sonradan təhsil alıb peşəkar sənətə gəlmişəm. Amma mənim həyatımda, yəni sənətimdə o adamın mühüm rolu olub. Hal-hazırda teatrda da çalışırıq, amma yenə də o onsuz, nə deyim, var rejissorlarımız var, tamaşalar qururlar, amma o səviyyəni mən görmürəm. Emin zəhmət olmasa sən çıxış elə, xayiş edirəm. Təbii ki, həmkar dostlarımı görürsən. Elədir. Mən də elə fikirlərə qoşuluram. Sadəcə düzdür, böyük və geniş bir mövzudur sənət və sənətkar. Əslində, mən onu başqa bir sözlə ifadə eləyərdim. Yəni, sənətkar özü bir peşəkarlıqdır. Əgər sənət, mükəmməl sənətdə sahib olan insan varsa, deməli, bu sənətkardır. Necə ki, mükəmməl peşəyə sahib olan peşəkardır. Təbii ki, mənim yanımda oturan Tərana xanım da, Musa müəllim də, Natiq müəllim də, yəni, hər biri özünə məxsus, yəni, belə deyim də, Musa müəllim özü həm mahnı bəstələyir, həm ifaları gözəldir bir-birinə düzgün seçim, yəni mahnıların düzgün seçimi, mədəniyyət, davranış,
nit qabiliyyəti bulan hər biri vəhdə təşkil edir. Yəni bunların hər biri də sizdə var. Yəni biz həqiqətən də şəxsən mən özüm və böyük ümidlə də deyirəm ki, yəni böyük arxayınlıqla deyirəm ki, tamaşaçılar da sizi sevir. Çünki bu bir növ həqiqətən peşəkarlığıdır. Çünki həm mahnı bəstələmək, düzgün təbii ki, mahnı bəstələmək, onu düzgün ifa etmək, onu tamaşaçılara sevdirmək bunun özü bir peşəkarlığıdır. Və necə ki övlad ailənin güzgüsüdür. Təbii ki ailə necədirsə övlad onu əks etdirir. Sənətkar da təbii ki sənətin güzgüsüdür. Yəni bu əsl mən deyərdim ki sənət, sənət və sənətkar mən belə anlayıram. Düz sözə nə deyəsən? Bəli, bəli. Gözəl çıxışınla elə onu söyləyəcəkdim. Həqiqətən də sağ olsun, var olsun bax belə peşəkar aparıcılarımız. Bizim evdən danışım sizə ardınca isə gözəl duetlə davam edəcəyik. Tamaşaçılarımız Bakı Sumqayıt şosesinin 7-ci kilometrində yerləşən bizim ev Mebi şəhərinə tuta bilərsiniz. Yenicə ailə qurmağa hazırlaşan xanımlarımız fərqli qiymət strategiyasına görə geniş avto dayanacaq sahəsinə malik həqiqətən də möhtəşəm bir ticarət məkanıdır. 70-dən çox brend mağazanı özündə birləşdirir. Nəinki Azərbaycanda, hətta Qafqazın da ən böyük mebel kompleksi. Bizim ev həyatı sev. Sizi də sevirik, bizim evi də sevirik. Çarxı izləyək, ardınca isə davam edək. Lap bezdirdiniz Emel. Sənədən bu böyük şəhəri gətmişik. Heç nə bəyənmədiniz. Gəlin çıxaq gedək evə. Evə niyə akşi? Basara. Bəs qızın cəhizi? Əsəbləşməyə ehtiyac yoxdur. İndi mebel almağın çox asan yolu var. Qafqazda yeganə mebel şəhəri. 70-dən çox brend. İl boyu kampaniyalar. Yerində kredit və hədiyələr. Bizim ev mebel şəhəri. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda. Gözleyecekler bize, gözleyecekler bize. Biz bak.
təşəkkür edirəm. Mütləq, mütləq hər efirlərdən sonra, hər gözəl şənliklərdən sonra bir üzərliyi yandırın. Doğrudan da gözləyəcək. O gözdə yıxan evi də ki, heç bir şey yıxmır. Valla, bunu şahid olmuşuq dəfələrlə. Tamaşaçılarımız bizə SMS yazırlar. Salam, hər vaxtınız xeyir olsun. Sizi və dəyərli gözəl qonaqlarınızı ürəkdən salamlayıram. Bugün mənim həmin o xanım da nənəm Zeynəbin və babam Qaranın toy günləridir. Göranboy, bala Kürtə olurlar. Onlara uzun ömür can sağlıq arzu edirəm. Oğlu Adil və ailəsi gəlini Gülşən, nəvələri Zeynəb, Aytac, Gülmarə təbrik edirlər. 42 illikləri tamam olur, o gün olsun 100 illərini qeyd eləsinlər. Təşəkkür edirik, maşallah olsun. Valla sevinirik, belə gözəl, uzun ömürlü ailələr görəndə. Çox sevinirəm, həqiqətən də. Xoşbaxt eləsin. Və İran İslam Respublikasında Tehran şəhərində yaşayan Firuz Əsədinin 34 yaşı tamam olur. Əsma qızı, Əmir Hüseyin oğlu və dostu Məhəmməd təbrik eləyir. Biz də təbrik eləyirik bugünləri bütün doğum günü olanları. Fərah xanım Əliyevanın bugünləri doğum günüdür. Biz də təbrik eləyirik. Əmisi Elçin təbrik eləyir. Xalası Sevinç və Ellada xanım təbrik eləyir. Bütün doğum günü olanları təbrik edirik, Allah can sağlığı versin. Mən əslində sevmirəm, deyim ki, 100 yaşayın, nə bilim 500 yaşayın, Tanrı nə qədər ömür veribsə onu gözəl yaşayın. Valla, ehtiyac yoxdur çox yaşamağa. Sağlam yaşamaq. Valla, və sevdiklərimizin yanında olaq, çünki gözəl gün onda olur ki, insan ömrünü sevdiklərinin hatəsində keçirdən də, valla. Boş-boşuna elə yalandan uzun ömür verib, uzun ömür yaşa, əziyyətlə, zillətlə. Qarqa da 200 il yaşayır, nə olsun ki, valla. Sağlamlıq ən dəyərli hədiyyədir insan. Həqiqətən. Ona görə də hər kəsə bax elə sağlam olmağı bilirik. Xoşbəxt yaşamaq o gözəl şeydir. Həqiqətən. Və əziz tamaşaçılarımız, bizim tamaşaçılarımız var, amma ən kiçik az yaşlı tamaşaçımız var, bir yaşlı Pünhan Qurbanoğlunun bugünləri bir yaşlı tamam olur. Təbrik edirik, vatandaşlara salamlarımızı göndəririk. Çox sağ olsunlar ki, bizi baxırlar, izləyirlər. Amma bugünləri eyni zamanda onun kiçik toyudur və doğum günüdür. Təbrik edirik, anasını, atasını göz aydınlığı veririk, gözləri aydın olsun və xoş günlərini görsünlər inşallah həmişə. Ana üçün, ata üçün, valla evladının xoş günü, onun elə sevincli günü deməkdir. Və baxas hər zaman. Bugün də Sübhan balamızın bir yaşı tamam olur. Bugün ora yığılacaq. Bizim inşallah. Ailə dostlarımızdır. Buradan babası Farizin gözü aydın olsun. İlhamə nənəsinin gözü aydın olsun. İqor Şutu təbrik edirik sizi. Təbrik edirik hamımız. Biz də təbrik edirik. Hüseyin müəllim salamlarını göndərir sizlərə. Və əlaxüsus da sizlərə salamlarını göndərir. Niyə yox deyirsən? Sağ olun. Əziz tamaşaçılarımız, mən istəyirəm Təranə xanımdan aşıq. Təranə xanım, bax, söylədi ki, bu hörməti necə qazanmışsınız, necə saxlamışsınız, amma gözəlliyi də xahiş edirəm bir tamaşaçılarımıza, xanımlarımıza. Gün-gündən gözəlləşirsiniz. Xanımlarımız gün-gündən qocalır, siz gözəlləşirsiniz, maşallah. Mən bilmirəm, mən özümü gözəl görmürəm. Əgər siz məni gözəl görürsünüz, sənə gözəl. Maşallah. Mən özümə gözəl demirəm heç vaxtı, yəni ki, mən özüm-özüm necə tərifləyə bilərəm. Mən amma xanımlarımıza bu sualı verəndə ki, xanımlarımız, yəni gözəl xanımları söyləyəndə ki, niyə gözəlsən, gözəlliyinin sirrini deyirəm ki, həmin xanımın daxili yəqin ki, gözəldir. İçində o eqaizm yoxdur, paxıllıq yoxdur, emin. O qurtlar yoxdur, ona görə də ki, həqiqətən. Hər insanın içi istəyir kişi olsun, istəyir qadın olsun, onun üzrə yansın. Simasında sirayət edir, böyle. O çirkin insanların yəqin içi də çirkindir də. Nə deyə bilərəm bə? Başqa, yəni, mən özümü yenə deyirəm, mən o qədər də gözəl bilmirəm, siz məni gözəl görsünüz, təşəkkür edirəm sizə. Və eyni zamanda, bax, prodüserim də mənə söylür hal-hazırda ki, Təranə xanım çox güclü qadındır. Çox deyir. Nə qadındır? Güclü qadındır. Hə, güclüdür, maşallah. Hər insan özündə güc toplamalıdır. Valla, mən indi güclü insan o vaxt olur ki, onu düşmənləri çox olur, arxadan dartmaq istəyənlər çox olur. O vaxt da insan, mən də insanım, hər insan ki, mən həddindən artıq, biz siz necəyəm, çox kövrəyəm. Hərdən deyirlər ki, sən heç ağlamırsan. Mən efirlərdə, insan yanında ağlamağı sevmirəm. Niyə yoxdur? Elə bir insan yoxdur ağlamasın, elə bir insan yoxdur dərdi olmasın, problemi olmasın. Mən də hər bir insan kimi insanım, mənim də özümə görə problemlərim, yaşamda ağırlığım var, evlatlarım var. Allah hamının evladını saxlasın, balalarını, nəvələrini. Mən də bir anayam, mənim də əlbəttə ki, qəmim də var, sevincim də var. Nə bilim, amma mən çox sevmirəm gəlib o efirlərdə ağlayırlar. Ay filan yoxdur, ay belə oldu, elə oldu. Mən əslində hər zaman tamaşaçıma böyük hörmətim var. Ona görə tamaşaçı qarşısında dik durmağı bacarıram. Yəni, heç kim bəli, məni yıxa bilməz Allahdan başqa. Mən yəni qıraqdan bunu dedilər, onu dedilər. O şeylər məni heç vaxtı əzməz. Aşağı darta bilməz. O sözlər daha da məni ucaldır, daha da məni ayaq üstə qalmağı bacarıram, saxlayır o sözlər məni ayaq üstə.
Instagram səhifəsində də hamının var bu dəqiqə maşallah. Bəli, bəli. Gəncindən qocasına qədər hamının Instagramı var. O səhifədə də birdən görürsən ki, altında bəzi sözlər yazanda bizi istəməyən, gözü götürməyən. Mən hər zaman Musaya deyirəm ki, inan ki, o altında o pis şeylər yazanlar var. Onlar bizə daha çox qiymət verir. Bəli, daha çox. O məni daha qiymətli görür. Heç bir şey qaçırmır. Mən normal baxıram ona. Desən nəyə görə? Musa biraz əsəbləşir. Deyirəm, o bizə daha çox qiymət verir. Ona görə onu yazır orada. O daha uca görür bizi. Ona görə özünün içindən gələni ora yazır ki, gözü götürmür. Sən narahat olma. O gözü götürməyənlər var deməli. Dünənləri bizim efirimizdə Roza xanım Zərgəlinin doğum günündə və qeyd elədi. Bizim gözəl prodüserimiz və gözəl jurnalist Alim Nəboğlu da qonaq idi. Efirdə oynadıq, danışdıq, güldük, tort kəsdik, rəqs elədik və verilişdən sonra hər gün, yəni hər efirdəki efirdən sonra bütün təbii ki, şəkilləri falanı paylaşdırıq. İnsanlarımız görsünlər, baxa bilməyənlər. Bir də gördüm, anam zəng vurub ki, mən işdəyəm. Bax gör şəklin altında nə yazıblar. Hələ mən görməmişəm. Deməli yazıblar ki, bugünləri alim səni yaman qucaqlayıb öpürdü. Allah heç xeyr bizi verməsin. Allahım, bu nə paxıllıq, bu nə eqoizmdir, bu nə qısqanclıqdır. Siz bəy yazıb bunu. Nə olub, dünyanın axırıdır mı? İnsanı niyə gözünüz götürmür? Əgər burada yaxşı bir şey varsa, mehribancından da maşallah, gözəl qızsan, bəy yazıbsa keçmək olar. Yəni nə qədər? Bəy yazmalıdır da ona. Gözəl qızsan, baxır, bəlkə subay qızsansa, ailə qurmaq istəyir, qısqanclıq içindən gəlir, oğlanları başa düşmür. Və hətta bəyin qarğış eləməsi, emin. Nə bilim, valla, nə gözəllikdən söz açmışkən. Normal baxıram. Mən də bugün Pərvizə təşəkkürümü bildirirəm, stilist Pərvizə. İstanbul sizin gözəlliyinizə gözəllik qatan, deməli, bəli. İstanbul Beauty Center-in müdiriyyətinə Tural bəyə təşəkkürümü bildirirəm. Yəni ki, sər-sər bilirsiniz də, durub gəlib salon açma müğənni ilə işləmək biraz çətindir. Ona görə Pərviz təşəkkürümü bildirirəm buradan sənə. Tural bəy təşəkkürümü bildirirəm. Biz də təşəkkürlərimizə bildiririk xanımlarımızın gözəlliyinə gözəllik qatan bütün gözəllik məkan salamlarımızı göndərir. Hal-hazırda bizi Avropa Kubokunun sahibi Cavid Mahmudlu baxır, dostumuz, əzimi salamlarımızı göndərir. Cavid, sənə də təşəkkür edirəm ki, hər səhər verilişimizi izləyirsən, baxırsan, görürsən və gözəl bir ifa eşidək, ardınca siz söhbətlərimizi davam elətdirəcək. Biz evləndik Nə yaxşı ki sən varsan həyatımda Sən yanımda olanda dünya mənimdir Başını qoy sinəmə bu qəlb sənindir Nə yaxşı ki biz evləndik Nə yaxşı ki sən varsan həyatımda Sən yanımda olanda dünya mənimdir Başını qoy sinəmə bu qəlb sənin Sən mənim mələyim Sən hər şeyimsən Sən mənim bəxtimsən Həm talimsən Sən mənim sevgilim Göz bəbəyimsən Nə yaxşı ki Mən səninlə evləndim gülüm Evləndim gülüm Sən mənim mələyim Sən hər şeyimsən Nə yaxşı ki, mən səninlə evləndim gülüm, evləndim gülüm
tek seninle doyunca gönül. Güllerden güzelsen bilirsen gülüm. Bezensin otağlar, yansın çıraklar. Hoşbaktan seninle evlendim gülüm. Reks edek seninle doyunca gülüm. Güllerden güzelsen bilirsen gülüm. Bezensin otağlar, yansın çıraklar. Hoşbaktan seninle evlendim gülüm. Sen benim meleğim, sen her şeyimsen. Sen benim bahtimsen, hem talihimsen. Sen benim sevgilim, göz bebeğimsen. Ne yakşı ki ben seninle evlendim gülüm. Evlendim gülüm. Sen benim meleğim, sen her şeyimsen. Sen benim bahtimsen, hem talihimsen. Ben seninle evlendim gülüm, evlendim gülüm. Sen benim meleğim, sen her şeyimsen. Sen benim bahtimsen, hem talihimsen. Sen benim sevgilim, göz bebeğimsen. Ne yakşı ki ben seninle evlendim gülüm, evlendim gülüm. Teşekkür ederim, çok sağ olun. Minnettarım, güzel ifade. Bəli, ne yaxşı ki siz evlendiniz, teşekkürlerimi bildirim. Oxuyanda da o sevgini, o məhəbbəti hiss edirik. Ama tabii ki kıskançlığı da görür, gözümüzden o da kaçmır. Sonuncu okuduğum musiqilerin sözleri Tərənə xanıma aiddir. Sözlerini o bəstəliyib, yani yazıb, musiqiler de mənə aiddir. Yani çalışırız ki işlenmemiş sözler olsun, yani reallık olsun. Yani bu musiqiler ne yaxşı biz evlendik. Bu tek bizim için değil. Bəli. Yeni aile kuran cavanlarımız için, yeni aile kurmak isteyen cavan gənclərimiz içindir. Yani Allah bütün sevip sevilenleri xoşbaxt eləsin. Amin inşallah. Bu onlar da o aile kuranda birbirine rəqs eləyəndə desin ki ne yaxşı biz evlendik. Bəli. Allah həmişə bütün balaları xoşbaxt eləsin. Natiq bəy, zəhmət olmasa sizlə danışaq. Teatrda vəziyyət necədir? Teatrda vəziyyət çox yaxşı. İşləyirik bu bayram günlərində, işimiz çox oldu. Hər gün tamaşa olurduq. Hansı tamaşalar var son olaraq repertuarda? Bizim teatrda dünya klasikası, Azərbaycan klasikası. Yəni müasir günümüzün aktual problemlərinə olan bütün əsərləri oynayırıq. Mən konkret deyəmirəm, bəlkə bizdə teatrda 100-dən çox repertuarda tamaşalar var. Sənət qısqancılığı da var Natiq bəy, xahişəm biraz ondan danışaq. Mənim şəxsən özümdə elə bir şey yoxdur. O adam qısqan, o adam da olar ki, o adam sənətdən geri qalıb, paxıldı. Yəni səviyyəsi o dərəcədə yüksəkdir, ona görə qısqanır. Mənə elə gəlir, əsl sənətkar qısqana bilməz. Çünki o sənətinin peşəkarıdır, o sənətinlə məşğuldur. Qısqanc o adam olar ki, o sənəti yoxdur. İşi gücü yoxdur, bekar qalıb bilmir neynəsi. Məncə elə qısqancıdan belə şeylərdən gəlin, danışmaya, bayaqdan gözəllikdən danışırdıq. Bayaqdan vəsb edirdik, gözəlliyi evlənməkdən danışdıq. Elə bu ay, bu ay mənim evlənməyim 25 illiyi oldu. Bəli. Ay maşallah, ay maşallah. Dahi sənətkarımız Mikail Müşfiqin yerinə düşüb bir sözünü deyim onun bir şeirini. Elə gözəllikdən danışdı deyir. Rəssam, sevgilimin rəsmini gəl çək. Sevgilim gözəldir, sən də gözəl çək. Nazını çatanda fırçada nə ilkək? Bilirsiniz da mı? Qoy onun nazını, mən özüm çəkim. Ay sağ ol. Çək onun qapqara qara telini, çək rəssam, çək onun incə belini, çək
Şirindən çıxdı deyən. Çəkən onun çəkdiyi həyat yolunu. Yox, yox, ona var. Bəli, gözəl şeirdir həqiqətən də. Amma birini də deyək, Şirindən çıxdı, çünki neçə vaxt demirdim. Bir neçə gün bundan əvvəl mən başqa bir kanalda qonaq idim. Və təsadüfə baxın ki, şiirini orada dedim, sonra Allah uzaq eləsin. Eşitdim ki, vəfat edib. Çox istədiyim, çox bir... Mən bilən Sumqayıt yazıçılar birliyin sədri idi. Sabir Sarvan. Mən çox istəyirdim onu. Ondan çox yaxın münasibətimiz vardı. Allah rəhmət eləsin ona. Onun elə gözəlikdən yenə də qoy onu tam deyim. Günəş güzgüsünü üzündən salıb, şəhirlər rəngini rəngindən alıb. Şəhərə çıxmısan, daş heykəllər də arxanca boylana-boylana qalıb. Hara aparırsan bu gözəlliyi? Heyrətdən bir kəlmə danışan da yox. Bu qərib sükutla barışan da yox. Kəsib qabağını soruşan da yox. Hara aparırsan bu gözəlliyi? Şəhərə aydınlıq üzündən düşüb, sığallı xanımlar nazımdan düşüb, yanıqlı-yanıqlı baxır kişilər. Çoxun arvadı gözündən düşüb, hara aparırsan bu gözəlliyi? Neynədi səhər-səhər, Natiq bəy? Evdə qırğını şeydir. Yox, gözəlliyi haqqında olan şeydir. Gözəllik qarşısında dünya acizdir. Bəylərimiz, nəyəngi kişilərimiz. Bəli. Ona görə də amma etiraf eləmək lazımdır. O gözəllik görüb etiraf eləmək lazımdır. Tərhan xanım, mən hər zaman söylürəm, elə qadınlarımız da var, bəylərimiz də var ki, paxıllıq o qədər içlərini didib tökür ki, gözələ gözəl deməyə bacarmırlar. Bəli, göz yaranıb gözəli görmək üçün insanın gözü gözələşir. Xahiş edirəm, dilinizə bir balaca əziyyət verin, gözəl görəndə deyin, nə gözəlsən. Bunu özünüzə belə deyim də, bir yuxarıdan aşağı baxmayın ki, yox, bunu mən özümə sığışdırmıram. Heç bir vəzifəniz enməyəcək, ona görə də çalışaq ki, deməyə bacaraq da, düzdür. İçimizin, daxilimizin gözəlliyi olsun ki, onu deməyə bacaraq. Sponsorlarımızdan danışacağım sizə, tamaşaçılarımız sponsorumuzun zamanıdır. Savalan Mebel Evindən danışmaq istəyirəm sizə. Sumqayıt şəhəri 17-ci mikrorayonda yerləşir. Yeriniz rahatdır mı? Gözəl. Bizim bax bu gözəl mebel dəstimiz rahatdır mı yerin? Gözəldir. Savalan Mebel Evindəndir. Təşəkkürlərimizi bildiririk. Bax, orada gözəl dəstlər var. Həqiqətən də rəngarəng, yaz fəslidir. Gözəl rənglər var, gözəl çeşidlər var. Xanımlarımız, yenicə ofisiniz varsa, gözəl mebel dəstlərindən bəzəmək istəyirsinizsə və yaxud da eviniz təmirdən çıxıb və mebellərinizi yeniləmək istəyirsinizsə, düşünmədən gedəcəyiniz bir ünvan var ki, o da Savalan Mebel Evidir. Üst tutun Savalan Mebel Evinə, həqiqətən də, amma çox özəllikləri var onun. Mən birini ələxsus söyləmək istəyirəm ki, məhz hər ayın 25-i Savalan günü elan olunur ki, həmin gündə mebellər elə demək olar ki, əli boş get mebellən qayd aksiyası ilə. Bu ayda özüm orada oldum, doğrudan da daimi müştəriləri var ki, artıq bir dəfə alıblar, bir qızlarını alıblar, bəyəniblər, görüblər təbii ki, keyfiyyətini, rahatlığını, büdcələrinə uyğundur, ciblərinə uyğundur, ona görə də digər növbəti bir övladları üçün də gəliblər o gözəl mebel dəstlərindən əldə eləməyə. Savalan Mebel Evi Sumqayıt şəhəri 17-ci mikrorayon Məhəmməd Əsədov küçəsində fəaliyyət göstərir. Çarxı izləyək, ardınca isə gözəl ifa ilə davam edək. Əziz tamaşaçılar, mən sizi inandırıram ki, Savalan Mebel Evində gördüyüm, bax bu gözəl, yumşaq dəstlər heç bir mebel məkanında yoxdur. Bu sadəcə bir reklam deyil, həqiqətdir. Rənglər müxtəlif, gözəl, rahatlıq, genişlik, bütün nə ki gözəlliklər var, Savalan Mebel Evində cəmləşir. Baxın, hazırda əyləşdiyim bu yumşaq mebel dəstinin adı Safirdir. Qiyməti isə 2100 manatdır. Əziz tamaşaçılarımız, bax gördüyünüz bu yumşaq mebel dəstinin özəlliyi də var. Özəlliyi ondan ibarətdir ki, alırsınız yumşaq dəst kimi, amma evinizdə qonaq gəldi, dönüb olur yataq dəsti. Bax, mən bunu praktik şəkildə sizə göstərəcəm, amma təbii ki, bu işdə mənə Məhərrəm müəllim yardımcı olacaq. Məhərrəm bəy, zəhmət olmasa, gəlin yanıma. Xahiş edirəm, bir bunu tamaşaçılarımıza göstərək. Çox asanlıqla açılır. Məhərrəm bəy, bax, bu gözəl dəsti 2100 manatlı qiyməti. Bəlkə tamaşaçılarımıza indirim eləyək. Eləyək, bu ayın sonuna qədər biz Savalan olaraq bu mövəl dəstinin qiymətini eləyirik 1700 manat. Vəssalam, bundan artıq nə istəyirsiniz? Elə görər görməz dərhal gəlirsiniz Savalan mebel evinə, bax bu gözəl dəsti 1700 manatı əldə eləyirsiniz. Harada var həm yumşaq mebel dəsti, həm yataq dəsti, ikisi bir arada 1700 manata.
güzel zamanede sevip seven çoktur. Sevenler incimesin ama bizden yoktur. Bu güzel zamanede sevip seven çoktur. Sevenler incimesin ama bizden yoktur. Cütlüyünü İsmailı rayonu Lahıc qəsəbəsindən salamlayıram. Onların sənət və sənətkarlığını çox sevirik. Gülxar və Ülkər xanım bunu bizə yazdılar. Təşəkkür edirik bizdə. Salam Əmrə xanım, qonaqlarımızı salamlayıram. Biləsuvar rayonundan salamlar. Elturan bax bunu bizə yazdı. Çox sağ olsun. Sabahınız xeyir. Ayın 26-sı Fətəliyev Məhəmmədin doğum gündür. Xahiş edirəm təbrik eləyin. Axı o hərbi hissədə bizləri qoruyur. Zərdab rayon İsaq bağı kəndinə. Biz də deməli salamlayırıq. Allah can sağlığı versin bütün hərbi xidmətdə olan əskər qardaşlarımıza və tez bir zamanda ailənizə, sevdiklərinizin yanına gələsiniz. Oradan da biz sizlə fəxr eləyirik. Hal-hazırda bizi izləyirlər. Bütün o Qəbələdən, en saylı hərbi hissədən bizi izləyirlər. Mən bütün komandirlərə təşəkkürlərimi bildirirəm ki, səhər-səhər şərait yaradılar, imkan yaradılar, bu sabaha baxırlar. Dərin təşəkkürlərimi bildirirəm və Sərhəd Qoşunları Akademiyasından hal-hazırda İllər mənə məlumat verirlər. Biz də salamlayırıq hər birinizi. Çox sağ olun ki, sabahlarınızı məhz
Valla açırsınız, teşekkür ederim. Bizə daha sonra tamaşaçılarımız yazır, sabahınız xeyirli uğurlu olsun, qonaqlarınızı salamlayıram. Axsulu Səbuhi bizə yazdı. Bütün Axsu insanlarına da salamlarımızı göndərir və 88-70 kesimizlərimiz gəlib. 42-17 bizə yazır, salam. Deməli, orada hər şey gözəldir, nəğmələr qəlbimizcədir. Salamlayırıq, qonaqlarınızı da salam göndəririk. Hər birindən bizdən çoxlu salamlar göndərin. Biz də təşəkkür edirik. 5606 salam, sabahınız xeyir, qonaqlarınızı salamlayıram yazır. 6223 yazır, salam Əminə Xatun xanım, necəsiz? Qədəbəydən yazıram, adım Elnarədir. Musa və Tərana cütlüyündən ver qəlbində yer mənə mahnısını ifatmələrini rica edirəm. Tamaşaçımız bunu bizə yazdı, təşəkkür edirik. Və 8128 yazır, sabahınız xeyir Əminə Xatun xanım. Allah sizləri qorusun, qonaqlarınızı da salamlayıram, xahiş edirəm, təşəkkür edirəm. Biz də salamladıq sizin adınızdan bütün qonaqlarımıza təşəkkürlərimizi göndəririk. Və daha sonra bir tamaşaçımız da bayaqları bizə yazdı, mən mahnı gedə-gedə oxudum. Musa mənim, sizdən canlı olaraq ney səsiyəm istədilər? Ney səsiyəm? Bəli, eşənilərində görüblər canlı-canlı istəyirlər, mümkündürsə. Mümkün olmaz. Mümkün olmaz. Yox da həyatda, bəli. Gitar olsaydı da burada daha yaxşı olardı ki. İnşallah növbəti dəfə gitara ilə gələrsiniz, amma belə xahiş edirəm. Belə də canlı doxmaq olar. Üzü bəri baxan gözəl, sönən közü qurdalama, gözlərini süzü baxma, sinəm üstə köz qalama. Mən qanadlı bir mələyəm, sən bir Allah bəndəsisən. Çəkiləsi dərdim azmı, nalə çəkən ney səsiyəm, balam ney səsiyəm, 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 gülüm ney səsiyəm, səsiyəm, səsiyəm. Neyin səsiyəm, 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 gülüm neyin səsiyəm, səsiyəm, səsiyəm. Təşəkkür edirik, təşəkkür edirik. Sər-sər çox sağ olun, minnətdarım, əziz tamaşaçılarımız. Və növbəti SMS-ləri də oxuyum sizə, bizim evdən danışacağım daha sonra əziz tamaşaçılarımız. Bizi Elgiz Pənahov yazır, salamlayır, sizi Bərdədən yazır, daimi tamaşaçımızdır. Bizə salamlarımızı göndərir, çox sağ olsunlar. Salabanınız xeyr olsun, Əminə Xatun xanım, necəsiz? Ucarın Qazı Qumlaq kəndindən sizə və qonaqlarınıza salamlar göndəririk. Musa Musayev və Tərani Qumrala həyatda xoşbəxtlik arzu edirəm. Allah onları mehriban eləsin, ucarlar üçün bir mahnı oxumağını xahiş edirəm. Eləyəcəklər, mütləq şəkildə ifalar olacaq bu günləri. Salamınız xeyir olsun, daimi tamaşaçınız Cəlabadın Cəfərli kəndindən qonaqlarınızı salamlayıram, çox sağ olun. Necəsiz, sizi və qonaqlarınızı salamlayırıq, çox gözəl mövzunuz var. Allah sizi var eləsin, biz hər səhər verilişinizi izləyirik, verilişiniz uzun ömürlü olsun. Amin inşallah, amin inşallah. Və daha sonra... Bu günləri Bahar Lətif qızının doğum günüdür. Təbrik edirik. Bax, elə Elgiz də yazdı Bərdədən. Bir daha xatırlatdı, yadımıza saldı. Təbrik edirik Bahar xanım, siz də Allah can sağlığı versin, söylüyürük. Və daha sonra bizə yazırlar. Hər gününüz xoş keçsin belə inşallah. Əhvalımız çox gözəl oldu, gözəl cütlüyü gördük. Həm sevgi, sevgini həm ifalarında gördük, həm də gözlərindən. Tamaşaçılarımızın gözlərindən həqiqətən heç bir şey qaçmır və buna görə sizə təşəkkürlərimi bildirirəm ki, diqqətlə izləyirsiniz verilişimizi. Və daha sonra Günlar xanım bizə yazır daimi tamaşaçımız, sabahınız xeyirli olsun, qonaqlarınızı salamlayıram, xoş gəliblər. Musa Musayev və Tərana Qumral mənim ürəklərimdir, halal olsun bu cütlüklərə. Onların hər bir mahnıları bizim üçün çox dəyərlidir. Bütün dünya Azərbaycanlılarının sevimlisidirlər, onları çox istəyirəm. Ən sevdiyim cütlükdür və Allah birlikdə etsin. Amin. Hər zaman birlikdə olmaq diləyilə Gülnar. Çox sağ olun Gülnar xanım. Bax, gözəl qəlbinizə görə minnətdarlığımızı bildirirsə. Salam, hər vaxtınız xeyir olsun. Gözəl aparıcımızı salamlayırıq. Emin səni və Natiq bəy sizi də salamlayırıq. Xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Həqiqətən də bu günləri gözəl insanları dəvət eləmişsiniz. Təşəkkürlərimi bildirəm. Çox sağ olun, əzizlərim. Bizim evdən danışım sizə. Bakı Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşir. Bizim ev 70-dən çox brend mağazanı özündə birləşdirən, geniş avto dayanacaq sayısına malik, həqiqətən də 110 min kvadrat metr sahəni əhatə edir. Çox geniş bir məkandır. Doğrudan da gözəl mebelləri var. Rəngarəng, müxtəlif dizaynda, müxtəlif ölçüdə, hər kəsin zövqünə uyğun olacaq dərəcədə və hər kəsin büdcəsinə uyğun olan dərəcədə. Çünki insanlarımızın rahatlığını düşünürlər, komfortu düşünürlər və ən əsası büdcəmizə uyğundur. Düşünməyəcəksiniz ki, mən gedim, birdən mebeli bəyənərəm, gözəl mebel dəstlərini bəyənərəm. Sadəcə buna, yəni almağa maddi cəhətdən imkanımız çatmaz. Gözəl orada kreditlər var, faizsiz kreditlər var. Çünki bax, bu gözəl şərtlərlə fəaliyyət göstərirlər. Bunu da qarşılarına deviz qoyublar. Təşəkkürlərimizi bildirir bizim evimiz şəhərinə. Çarxı izləyir, ardınca isə
duetlə qayıdırıq. Bakı-Sumqayıt yolunun 7-ci kilometrində yerləşən, Azərbaycanda analoğu olmayan möhtəşəm bizim ev mebel şəhəri. Nəhayət ki, sizin xidmətinizdə 50-dən çox brend, ən son dəbli mebellər, klassik, avantgard, modern bir məkanda birləşib. Yerində kredit, şəhərlə müqayisədə ucuz, rahat avtodayanacaq. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda. Ünvan, Xırdalan şəhəri, Bakı-Sumqayıt şosesi, 7-ci kilometr. Riyad, bizim ev ticarət mərkəzi. Sevənlər çoxdur həqiqətən də. Azərbaycan xalqı sizi sevir və həqiqətən də bax bu gözəl cütlüyə dəyər verirlər. Mən buna əminəm. Çünki biz aparıcılar əmin hər zaman bilirik də xalq kimi sevir, kimi sevir. Kim də bilməsə biz aparıcılar bilirik bunu. Bizim üçün də xoşdur ki, yəni belə istedadlı, peşəkar, sənətkarlar biz dəvət eləyəndə fəxrlə də təqdim eləyirik. Bəli. Ona görə siz yeri gəlmişsiniz, siz özünüzü çox gözəl veriliş aparırsınız. Əslində canlı veriliş aparmaq iki qat məsuliyyətdir.
Yəni maşallah öhdəsinə çox gözəl gəlirsiniz. Bir tərəfdən də yəni belə peşəkar insanlarla həqiqətən yanaşı oturmaq və fikir söyləmək mənim üçün şəxsən mənim üçün böyük bir xoşdur. Və bir daha qeyd eləmək istəyirəm ki, həqiqətən çox pozitiv dəqiqələr yaşayırıq. Həm gözəl musiqilər, hətta səhər tezdən canlı ifa etmək özü də bir məharətdir. Ona görə də mən təşəkkürümü bildirəm bir daha sizə. Natiq müəllimin də çox gözəl tamaşaları var, baxırıq. Həqiqətən sənət və sənətkar istənilən sahədə əsl sənətkar olmalıdır. İstər aktyorluq, istər musiqi, istər adi avtomobil təmir edən ustanın özü belə gözəl sənətkar olmalıdır. Bəli, yəni öz sahəsini, bəli, sahəsindən asılı olmayaraq mükəmməl sənətini mənimsəməlidir və bu əsl sənətkardır. Eləyim, amma bir sənəti düşünürəm ki, yəqin ki, mənim qonaqlarım da razılaşır, bir sənəti müxtəlif bilmək lazımdır. Çünki bəzən olur ki, elə aparıcılardır, müğənniyə eləyirlər, müğənniyə də aparıcılıq eləyir. Birini bil, mükəmməl bil də, doğrudurmu? 50 dənə sənətdə yarımçıq, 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 yəni bilməyərəkdən, anlayışın olmadan, mən hər zaman söylürəm ki, indi o müəyyən qədər tip sahəsinə aid bir-iki şey, indi biz özümüzə həkim adlandıraq, ayıb da axı. İstəyirəm, müğənni var ki, məsələn, özünə sənətkar deyir, ancaq baxırsan ki, onun səs yazmasını, lentini haradasa yazdıra bilər, yəni kompüterlə. Ancaq görsən ki, o canlı oxuyanda onun sənəti yoxdur. Özünə sənətkar deyir və dedizdirir. Və eyni zamanda veriliş açır, veriliş aparır. Apara da bilmir, çalışır ki, aparsın, sənəti ilə tutuzlanmır, çalışır ki, aparıcılıqla tutuzursun. Ona da yenə əmələ gətirə bilmir. Hamısı yarımçıq qalır, lap pis görür. Yarımçıq, hamısından yarımçıq olur. Bir işi gör, təmiz gör. Hansısa bir sahəyə qulluq elə, həmiz onu mükəmməl. Kamil bir falançı olsa da insan, yaxşıdır yarımçıq, bəli. Həqiqətən də ona görə də düşünürəm ki, əziz tamaşaçılarımız, bizim, deməli, mərhum sənətkarımız İlhami xanım Quliyeva da vaxtına sizə çox dəyər verib, böyük dəyər verib sizə, sevib sizi həqiqətən də, çünki hər insanı sevmirdi və sizinlə bərabər bir neçə verilişlərdə olub, sizə dəstək olub. Bizə dəyər verən qalifiyyə sənətkarlarımızdan mən həmişə bazı söyləyirəm, Zeynəb xanım xanımları var. Bəli, gözəl sənətkarımız. Mən həyatda bazım olmayıb. Elə həmişə mən deymişəm ki, mənim bazımsız. Zeynəb xanım, Flora Kərimova. Yəni, həmişə, bax, bizdə də evdə mən bir musiqi oxuduğum Vətən oğlu mahnısını dəstələdiyim, onu oxudum. Gözüm gözlərinə yaşı gedir, o da... Çox həqiqətən də yaxşı ki, bax, elə xalqını sevən. Bizim, yəni ki, o verilişə çəkilmirdi, bilirsiniz də, Xəzər televiziyasında. Verilişə çəkilmirdi, o da cəhd edirdi çəksin. Zahur, buradan da salamlayırıq onu. Zahur dedi, mən gətirə bilmirəm bunu efirə. Dedim, bizim dostumuzla dəvət eləyərik, gələr. O evə bizə gələnəcə inanmırdı o. Bizim evdə çəkildi İlhami xanım da, gözəl sənətkardır. Yəni, bilirsən, adam hərdən, bilirsiniz necədir, o gözəl, dahi sənətkar haqqında danışmağa belə çəkinir, bilirsiniz nəyə görə? Mən əslində danışmıram. Bax, gözəl aktyorumuz oturub orada, sənətkarımız oturub orada. Sənətin əsl sənətkarıdır da. Mən əslində, bilirsiniz necədir, qorxuram danışmağa. Deyirəm, haradasa bir səhv eləyərəm sənətkar haqqında. Ona görə həmişə çəkinmişəm elə böyüklər haqqında danışmaqdan. Bilirsiniz, çox istəyərəm danışım, amma qorxuram ki, bir balaca da olsa mən səhv eləyə bilərəm onların sənəti haqqında. Çox məsuliyyət hiss edirəm, ona görə mən toxunmuram heç vaxtda. Sizin böyüyünüzdən irəli gəlir həqiqətən də, amma biləndə də, bir şey söyləyəndə də düşünürəm ki, onun dərinliyinə varıb, onun cüzi xırdalıqlarına qədər varıb, bilib məsuliyyət daşımaq lazımdır. Bu günləri bir məsələ də məni narahat edir, Natiq bəy. Seriallara bu günləri hər insanları çəkirlər, dəvət edirlər. Bu, bilmirəm, indi rejissorların məsuliyyətsizliyindən irəli gəlir. Hansı ki, baxırsan ki, bu insanda varmı? İncəsənət Universitetinin diplomu. O da bizim yaralı yerimizdir. Bəli, rejissorluq eləyən özünün də o sənətdən xəbəri yoxdur. Bəli, geri peşəkar. O necə gəlib orada rejissor olub və onun çəkdiyi serial da nə yöndədir. Və bu da gəlir bağlanır, hamısı çoxu da bağlanır maddiyyata. Məni dəvət eləyəndə mənə pul verməlidirlər ki, mən gəlim, günüm, məsələn, müəyyən qədər mən pul alıb çəkilməliyəm. Amma o pulu verməməyə görə ya tanışıdır, ya dostudur, ya kimisə, ya az miqdarda pulla, ya da kimiyyətlə pul vermirlər. Hələ adam var ki, özü pul verir ki, mən gəlim çəkilim. Doğrudur. Və nəticədə də qeyri peşəkar ortalığa çıxır. Faktdır bu. Ki, pul verib çəkilənlər də var. Ona görə seriallarımız o gündədir. Peşəkar senaristlər döyürlər.
dramaturgiyadan xəbərləri yox, bilmir o süjet xətti nədir, bunun kulminasiyası nədir, konflikt nədir. Ümumiyyətlə, bunları bilməyən adamlar götürürlər söz yığınağını, yazırlar ora, oldu senari. Ona görə səviyyəsi aşağıdır, çox aşağı. Tamamilə doğrudur, mən Natiq müəllimin sözünə qüvvət olaraq deyirəm ki, mən həmişə fikirləşirdim ki, görəsən bizim dahi o aktyorlarımız, sənətkarlarımız gedəndən sonra onların yerini dolduracaq bir sənətkar aktyor olacaqmı? Yəni mən nəzərdə tutduğum Həsən Turabovdur, Həsən Məmmədovdur, Şaman Ələkbarovdur. Bu sənətkarlar gediblər də. Bunların fikirləşirəm ki, görəsən bunlar dünyasını dəyişdi. Bunların yerini kimsə doldura biləcəkmi səhnədə? Onların yerini istəyir. Nəsibə Zeynalovadır. Yəni, Allah rəhmət eləsin. Sənətkarlarımız Yaşar Nuridir, Azbaba Bağırovdur, Siyavuş Aslan. Bunların yerini, hansısa biz obrazı yaradan, hansı sənətkar gənclərimiz gəlib bunların yerini verə biləcəkmi? Baxıram, hələ ki, görmürəm. Bugün çox yaşayırıq, həqiqətən o problem. Buyurun. Elə fikirlərini qoşulmaq istəyirəm. Sözü də özür istəyirəm, kəsdim. Həqiqətən o dünyasını dəyişən sənətkarlarımız da çox olub. Hansı ki, o hicran tamaşasında biz baxanda orada senaryodan kənar ifadələr də var. Həqiqətən, onlar adı bir söz, yəni bir belə deyək də cümlə insana nə qədər xoş gəlir. Hətta bir neçə dəfə baxsaq belə, adı orada bir epizod var, söz düşdü deyə demək istəyirəm. Deməli, Hacı Baba Bağırov Siyavuş Aslanan deyir ki, dur başa sağal, yoldaşı var. O da deyir, başa sağal, biz sənin boşamazdım. Əslində, həqiqətən, bu söz senaryodan kənar bəlkə də bir sözdür, amma insana nə qədər xoş gəlir. Dəfələrlə insan baxır. Həmin orada küsur olublar eyni zamanda. Üçü də bir-birindən küsur olublar, amma necə gözəl bir iş ara ərsəyə gəlib. Ona görə sağ qalan insanları yaşayanların qədrini bilməli. Baxırsan ki, nəsə, elə, bilirsən, Payalı gəlir, biraz süni gəlir. Necə yazıblar əsəri, senarini, o senarini, o kərçivədən qırağa çıxmaq yoxdur. Sünili hiss olunur. Təbili yoxdur. Düzdür. Rolu yox, özlərini göstərələr. Məsələn, orada məsələn, 7-9 sərəmə baxırıq, deyir ki, orada nə görürsən, deyir, yol görürəm, deyir, yoldur, dana uzanıb gedir. Gör, nə qədər gözəllik var orada, öz təbii, məsələn, o qazaqlı dilindən, məsələn, ləhcəsi ilə danışmaqdadır. Burada hamısı, yoxsa burada senarini yazırlar, o senardan, çərçivədən qırağı çıxmaq olmaz. Düz. Bəlkə də bu düşünürəm ki, Natiq bəy, senzuranın olmamasından irəli gəlir, bax, bu seriallara şəkildə bir kastinglər olmalıdır, bilməlidirlər kimi götürürəm. Məncə, sənət universitetində oxuram və gəlirlər, söylər ki, seriallar, durun, mən özümən oynaya bilmərəm, bəlkə də sən məni görsən, amma mən bu məsuliyyətin altına girə bilmərəm. Mən özümü görmürəm, mən serialda çəkilə bilmərəm, olmaz. Yəni, gedib orada özümü biabır eləməkdənsə, qoy oturmuşam da yerimdə. Valla. Biraz o vicdan haqqı serialı var, vicdan haqqı. Orada bir balaca, nəsə biraz... Azad Şükürov da salandırıb, geri gəlmişkən. Vicdan haqqı, o çəkən Rövşən İsaq peşəkardır. Yəni, bəyək mən dedim, söylükdə hamısını demək olmaz və orada oynayanların hamısı da peşəkar aktyorlardır. Və təbii də oynayıblar. O, mənim xoşuma gəlir. O, həmin serial. Bir mənim çox xoşuma gələn var vicdan haqqı. O serial mənim. Çünki təbii oynayırlar orada. Peşəkarlardır. Bəli. Hər şey, bilirsiniz, hər şey bir-birini vəhdət təşkil eləməlidir. Aktyor oyunu da, rejissor da, bütün şeylər bir-birini tamamlayanda iş gözəl həqiqətən də ərsəyə gəlir. Çox xəşirəm, sizdən xına yaxdım anısı. Gəlsin tamaşaçılarınızın istəyinə. Yüksek yüksek tepelerden ev kurmasın. Yüksek yüksek
Təşəkkür edirik, təşəkkür edirik Tərənə xanım. Allah qismət eləsin bütün xanımlarımıza, bütün qızlarımıza inşallah Tərənə xanım da gəlsin. Bax bu gözəl ifanı səsləndirsin sizin xanayaxtılarınızda. Bizim efirimizdən dərhal sonra əziz tamaşaçılarımız ölkədə və dünyada baş verən ən son yeniliklərlə sizi tanış eləyəcək bizim həmkarımız Əli Həmdulloğlu. Təbii ki, təqdim eləyəcək. Xahiş edirəm ki, hər kəsin diqqəti ekranlarda olsun və bütün xəbərlərdən agah olmaq istəyirsinizsə, sizləri əməkdaşlarımız xəbərdar eləyəcəklər, agah eləyəcəklər. Bugün informasiya proqramında təbii ki, operativ bir komanda çalışır. Təşəkkürlərimi bildirəm və yeri gəlmişkən sizləri də salamlayıram. İşlərinizdə uğurlar olsun söyləyirəm. Əziz tamaşaçılarımız, vaxtımızın çox təəssüf olsun ki, verilişimizin artıq bitməsinə çox az bir vaxt qalıb. Ona görə də mən nə edirəm? Tamaşaçılarımızın son olaraq SMS-lərini oxumaq istəyirəm sizlər üçün, çünki istəmirəm kimsə bizdən incisin. Aha, deməli çox xahiş edirəm sevgilim mahnısını səsləndirsinlər bütün sevənlər üçün. Əziz tamaşaçılarımız, bu günləri maşallah olsun. Çox deməli SMS-imizi oxumadınız, amma mən hər səhər yuxudan durub sizin verilişinizə baxıram. Vallahi oxuyuram, nə yazırsınız, onu da oxuyuram. Sabahınız xeyir olsun, qonaqlarınızı salamlayıram. Çox gözəl mövzunuz var. Allah sizləri qorusun. Hər bir qonağınıza salamlarımızı göndərir. Qonaqlarım da sizi salamlayır və çox sağ ol söyləyirlər. Vallahi SMS-lər çoxdur. Mən hər kəsin SMS-ini oxuya bilmirəm. Üzürlü sayın, bacardığım qədər. Çünki qonaqlarıma da təbii ki söz verməliyəm. Onda gərək xahiş eləyək verilişimizin saatını, zamanını bir qədər də uzatsınlar ki, bütün arzu və istəklərinizi həyata keçirdək, dəyərli tamaşaçılar. Və daha sonra bizə yazırlar, salam, hər vaxtınız xeyir olsun, salamlayırıq qonaqlarınızı da, Natiq bəy, sizləri tamaşalarımızda görmək istəyirik. Son olaraq, hansı tamaşalarda obrazınız olacaq? Xahiş edirəm, tamaşaçıları məlumatlandırın, Natiq bəy, gəlsinlər, baxsınlar sevə-sevə. Bu yaxında təzə bir məşqlərini başlamışam, Əhməd Orucoğlunun Açarını içirən, İçirənlər belə bir piyesi var, iki nəfər istəyir, yəni bir ailədir, kişi və qadın, komediyadır. O tamaşanı oynamaq üçün məni Sumqayıt teatrının rəhbərliyi də, İslam Həsənov da dəvət eləmiş ki, müqavilə yolundan Sumqayıtda da oynayım. Və o vaxtdan mənim fikrimdə qaldı, əsər çox xoşuma gəldi. Amma imkan edə bilmədim, vaxt məhdudiyyətindən gəlib oynaya bilmədim. Və indi onu öz teatrımızda bir gözəl xanımla, Mehriban Hüseyinov baba bizim gözəl aktrisalarımızdan biri. Onunla məşqlərimiz başlamışıq və bir tək mono tamaşanın məşqlərini edirəm. Bizim gözəl aktrisalarımız Şövqü Hüseyinovla. Yəni, mənim üçün o tamaşanı o qurur, rejissoru. Faciədir bu. İstəyirəm, faciədir özüm sınayım. Çox maraqlı bir tamaşa olacaq. İnşallah, yəqin afişalardan bilərlər, gəlib baxarlar. Bir ay ərzində hazır olan. Siz gələk sevə-sevə izləyək. Amma belə tamaşalarımız da var daimi. Hər həftə biz oynayırıq. Ən çox uşaqlar üçün oynayırıq. Gündüz tamaşaları, nağıllar oynayırıq. Gözəl bir-birindən qəşək gəlsinlər. Uşaqlar da gətirsinlər, böyüklər də gəlsin. Qapımız açıqdır. Bəli, həqiqətən də çox gözəl tamaşalar var. Bəzən insanlar söylüyorlar ki, bugün əri tamaşalar yoxdur gözəl, amma bir gedirikmi, bir maraqlanırıqmı, bir izləyirikmi. Çox da gözəl aktorlarımız var, teatrlarımızda çox da gözəl rejissorlarımız var və gözəl də həqiqətən də tamaşaları bizim Azərbaycanın geniş bir dramaturgiyası var və xarici ədəbiyyat var. Gözəl təbii ki, əsərlər oynanılır, yəqin ki, Natiq bəy mənə razısınız, gedib baxmaq lazımdır. Çünki biz ən azından Cəsənət Universitetində oxuduğumuza görə bilirik və praktikalara da gözəl tamaşalar oynanılır. Getmək lazımdır, sadəcə izləmək lazımdır. Baxıb qiymət verərlər. Baxıb qiymət vermək lazımdır. Baxmadan, vermədən xahiş edirəm, fikir irəli sürməyin. Əmi, sizin digər həmkarın olan Səidə xanım Əliyeva buradan salamlarımızı göndərir, izləyir bizi hal-hazırda. Və təbii ki, tamaşaçılarımızın nəzərinə də çatdıraq ki, Spes televiziyasında Emil bizim Azərlatira verilişinin aparıcısıdır və bir dəfə də qonaq olmuşuq. Doğrudan da çox hər şey möhtəşəm şəkildə şəffaflıqla gedir. Gözümüzün şahidi olmuşuq. Bizim də məqsədimiz insanları sevindirməkdir. Çünki lotereya alan təbii ki, insanlar istəyir ki, müəyyən qədər qazanc əldə eləsinlər. Bizim də məqsədimiz, arzumuz odur ki, hər bir insan, o, mənim həmişə bir sözüm var, qazanılan məbləqdən asılı olmayaraq qalib adını qazansınlar. Yəni, fərqi yoxdur, 5 manat, 10 manat, 10 min, 100 min, əsas odur ki, qazanc əldə eləsinlər. Və məndən də soruşanda ki, böyük məbləq bizə düşmür və yaxud da ki, qazana bilmir, neçə də palır, az məbləq uduruq və yaxud da elə insan var ki, böyük məbləq udur həqiqətən. Biz deyirik ki, həyatda mən şəxsən, yəni deyirəm ki, həyatda ən vacib qazanmaq xoşbəxtlik və sağlamlıqdır. Onu arzulayıram təbii ki, hər birimizə.
Bu gün jackpotu doldu. Dünən doldu. Dünən doldu. Vəssalam. Bu gözəl bayram günlərində təbii ki jackpot udulub. Son olaraq xahiş edirəm hər kəs fikirlərini söyləsin və sizin ifanızla yekunlaşdıracaq proqramımızı. Bahar xanımı da təbrik edirəm. Bahar xanımın ad günüdür, doğum günüdür. Təbrik edirəm Bahar xanım. Gözəl sənətim var Bahar xanımın. Bəli. Həm özü gözəl balalarının toyunu görsün inşallah. Bir daha 100 yaşasın Bahar xanımı. Qəlbi də gözəldir, ürəyi də gözəldir. Bəli, gözəl. Təbrik edirik burdan. Biz de koşuruz təbrikə. Teşekkür ederim. Bugün verilişimizden razı kaldınız mı? Çok güzel çok idi. Güzel. Maşallah. Çok güzel apardınız verilişi. Teşekkür ederim. Özünüz de güzelsiniz maşallah. Sesiniz de, danışığınız da, davranışınız da. Teşekkür ederim. Səhər səhər tez durma ama peşman olmadım. Teşekkür ederim. Ne güzel mənə. Görüştüğü buradan evet. Mesela. Sizlerle görüştüğü güzel apardığımızla, güzel sənətkarımız Natiq müəllimdən. Çox pozitiv həqiqətən günü başladı. Elə günün sonuna qədər elə bu pozitivliyi ümid edirik ki, elə də davam edəcək. Biz də tamaşaçılarımız çalışdıq ki, bu günləri gözəl cütlüyü dəvət eləyək. Peşəkar sənət olan bir insanı dəvət eləyək və peşəkar aparıcımızı dəvət elədik ki, bu günləri əgər sənətdən, sənətkardan danışırıqsa, sözümüzü deməyə bir sözümüz olsun ən azından. Təşəkkürlərimi bildirirəm ki, izlədiniz, baxdınız və o qızıldan qiymətli iki saatınızı bizə ayırdınız. Ümid edirəm ki, Natiq bəy kimi sizlər də peşman olmamısınız. Təşəkkür edirəm hər kəsə. Sabah sizlərlə görüşmək ümidi ilə gözəl bir duetlə sağollaşırıq. Özünüzdə müğayət olun. Dağlardaki hikaye.